Fərdə yaxşı güldürə bilir, yoxsa belə deyək, Fərdə çox güldürür cəmaatı, yoxsa Elməddin? Sən hansımıza çox gülürsən? İkinizə də. Ya abi, yani verilişində idi. Yəni yoxsa sən mi ol da biraz da Fərdaz abi. Tam olanları deyirəm. Cəmaat görən nə deyib? Sujetimiz var. Yani sujet var ha. Ərinməyib ona da sujet hazırlam sən. Ya niyə ərinməyək? Nə olar? Hazır neçə dəqiqəli sujetimiz var? İnşallah mənim adım. Başlayaq. Görək nə deyir cəmaat. Elməddin sizi daha çox güldürür yoxsa Fərda? Hər ikisi. Fərqi yoxdur mənim üçün. İkisi də yaxşı artistdir, ikisi də yaxşıdır. Allah onların ikisini də işini o an gələsin. Allah sizə də can sağlığı versin. Elməddin. Bir də onun emosiyalarımı deyə, yəni elədiyi hərəkətlərimi deyə, ya bəzi şeylər də. Yəni daha çox bəyənirəm də belə deyə. Mənim fikrimcə daha çox gülməlidir. İkisini də bəyənirəm, amma Elməddini daha çox. Mən sənətkarların hansı olmağından asılı olaraq öz sənətinin nətələ deyirlər o əsas sənətkar olan insanları mən həmişə xoşlayıram. Sizi daha çox kim güldürür, Elməddin yoxsa Fərda? Məncə Fərda. Sizi daha çox hansı güldürür, Fərda yoxsa Elməddin? İkisi də. Hər ikisi. Sizi? Elməddin. Yaxşıdırlar, ikisi də. İkisini də mən sevirəm. İkisi də güldürürlər, daha irəliləsinlər, daha gözəl rollar, daha gözəl verilişlər aparsınlar. Uğurlar olaraq, uğurlar arzulayıram. Sizi daha çox Elməddin güldürür, yoxsa Fərda? Fərda. Fərda güldürür. Məsələn, buyurun. Komedi, izləyəcəm. Sizi daha çox Elməddin güldürür, yoxsa Fərda? Daha çox Fərda. Elə ikisi də. Elməddin. Sizi daha çox Elməddin güldürür, yoxsa Fərda? Sərdar. Sərdar. Sərdar güldürür sizi daha çox. Gözəl, çox sağ olun. Təşəkkür edin. Sizi daha çox Elməddin güldürür, yoxsa Fərda? İkisi də. İkisi də yaxşıdır. Cəmal hərsdə, cəmal ya törəyin yiyib gəlir. Hə, sabah hökmən olmalı. Hə, sabah hökmən olmalı.